Mən hazırda paytaxt Kiyevin mərkəzi meydanındayım. İntensiv şəkildə top mərmi səsləri eşidilməkdədir. Hərbi siqnallar eşidilməkdədir. Bu günləri Kiyev uğrunda, Kiyev vilayəti uğrunda çox güclü toqquşmalar baş verir. Bunu top mərmi səslərindən də eşitmək olur. Ukrayna Müdafiə Naziri Rezikon verdiyi məlumata görə son 2 gündə Rusiya Silahlı Qüvvələrinə məxsus 30 tank məhv edilib, 7 hərbi təyyarə və 2 helikopter sıradan çıxarılıbdır. Şəhər demək olar ki, boşdur. Xarici jurnalistlər və çəkiş üçün gələn qruplar görmək mümkündür. Və bugün Kiyev şəhər sakinlərinin top tüfəng altında yaşayacağı qaçılmazdır. Yenə təkrar edirəm ki, Kiyev ətrafında hazırda çox ciddi toqquşmalar baş verir və hesab edirəm ki, bugün ərzində günün sonuna doğru Kiyevdə nə baş verəcəksə bunların artıq davamı olaraq biz tamaşaçılarımıza çatdıracağıq. Emir Hüseynli, Kiyev, xüsusi olaraq Real TV üçün.